Salam dostlar, bu videoda sizə kərəvizli alçanın qışa tutulmasını təqdim edirəm. Videoya başlamazdan əvvəl mənə dəstək olmaq üçün videonu bəyənib paylaşmağı unutmayın. Əvvəlcə biz alçaları, kərəviz və nanəni yuyub hazır qoyuruq. Gördüyünüz kimi məndə artıq hazırdır. Bunun üçün bizə lazımdır alça, yığacağımız şüşə qab, kərəviz, nanə, sirkə və duz. Əvvəlcə alçalarımızı turşu hazırlayacağımız şüşə qaba yığırıq. Təbii ki, alçadan əvvəl 2-3 ədəd kərəviz yarpaqları atırıq. Biraz alça yığdıqdan sonra arasına alçaların ortasına nanə yarpaqları əlavə edirik. Bir çay qaşığı duz əlavə edirik. Dolu bir çay qaşığı. Və bir çay qaşığı sirkə üstünə əlavə edəcəm. Deyəcəksiniz ki, sirkə çoxdur. Çox deyil. Əgər istəyirsiniz ki, alçanız bərk və xırt-xırt olsun, sirkədən əlinizi qısmayın. Yəni, xiyar turşusunda da hətta xırt-xırtlı olmasını istəyirsinizsə, kiçik bankalara bir çay qaşığı, böyük bankalara isə bir xörək qaşığı sirkə əlavə edə bilərsiniz. Artıq mən qaynar suyu əlavə edirəm və ağzını kip bağlayacaq. Budur, artıq mənim alça turşum hazırdır. Bu şəkildə soyuyana qədər saxlayırıq. Əgər video xoşunuza gəldisə, like atmağı unutmayın.